Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Qax, Qəbələ və Göygöy rayon şöbələri üçün tikilən inzibati binalar istifadəyə verilib. Xidmətin Qax rayon bölməsinin 2 mərtəbəli binası hərbi həkim komissiyası üçün iş kabinetləri də daxil olmaqla 26 otaq və 1 iclas salonundan ibarətdir. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi Arzu Rəhimov Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən İslahatların tərkib hissəsi kimi yaradılmış dövlət xidmətinin qarşısında qoyulmuş vəzifə və tapşırıqların ötən 8 il ərzində yüksək səviyyədə yerinə yetirildiyini ifadə edib. Xidmətin Qəbələ rayon şöbəsinin yeni binası isə 3 mərtəbəlidir. Burada 37 otaq, rayon hərbi həkim komissiyası üçün iş kabinetləri və 2 iclas zalı var. Göygöy rayon şöbəsinin yeni inzibati binası da 3 mərtəbəli olmaqla 39 iş otağından ibarətdir. Yeni açılan inzibati binalar zəruri avadanlıqlarla da təchiz edilib. Bu da əməkdaşların xidmət şəraitinin daha da yaxşılaşdırılmasında mühüm yer tutur. Yeni binalar müasir memarlıq üslubu ilə də diqqəti cəlb edir.